Abşeron rayonu Saray qəsəbəsində mənzildə yanğınla nəticələnən partlayış olub. Bu barədə Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Belə ki, Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Abşeron rayonu ərazisində çoxmənzilli yaşayış binasında yanğın baş verməsi barədə məlumat daxil olub. Və dərhal Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə və Xüsusi Riskli Xilasetmə Xidmətlərinin Sumqayıt Regional Mərkəzinin qüvvələri məlumatla əlaqədar hadisə yerinə cəlb edilib. Yanğın yanğından mühafizə bölmələri tərəfindən genişlənməsinə imkan verilmədən qısa müddətdə söndürülüb.